Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Mənzilimizin gözəlliyini görürsüz. 85.500. 3 otaqlı. Qurtuluş Yaşayış kompleksində, Qubçalı, tam məktəbin yanında, şəhərin ən gözəl yerlərindən birində yerləşir. Qonaq otağımız, mənzilimiz göründüyü kimi həqiqətən yüksək səviyyədə təmir olub. Qonaq otağımız. Qonaq otağından, qonaq da ətraflı göstər zəhmət olmasa. Maşallah olsun, mənzilimizə çox əla dizayn veriblər də dəyərli müştərilərimiz. Qonaq otağından keçirik. Bu bir yataq otağıdır, 3 otaqlıdır. 60 kvadrat metrdir. Start qiymətimiz 85.500. Yəni zəhmət olmasa həyəti göstər. Dəyərli müştərilər, mənzilimiz birinci mərtəbədə, amma ikinci mərtəbədən də hündürdür. İkinci göstər aşağı zəhmət olmasa. İnanın ki, ikinci mərtəbədən də hündürdür. İnşallah qismət olar, gəlib görərsiniz. Bəyənən müştərilərimiz özü şahid olar inşallah. Mətbəximiz. Mətbəxə girən kimi dəyərli müştərilər, burada rahat stol qoyub, yəni yemək yemək olar. Bu mənzilimizin girişidir. Dəyişilib seyf qapı qoyulub. Burada şkaf üçün yer nəzərdə tutulub. Düzdür, balacadır, amma qoyulub. Bu da yataq otağımızdır. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulub. 6 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Qubça var. Qubça hal-hazırda əlimizdədir. Bu da sanitar qovşağımızdır. Maşallah, mənzilimiz həqiqətən çox səliqəli təmir olunub. Açıq rənglərdən istifadə olunub. Qurtuluş Yaşayış kompleksində Masazır 6 mərtəbəli binanın birinci mərtəbə deməzdim, ikinci mərtəbəsindədir. 60 kvadrat metr start qiymətimiz 85.500. Sağ olun.